Ukraynada biosilahlar hazırlanır. Bunu Rusiya Müdafiə Nazirliyinin mətbuat katibi general-mayor İqor Konoşenkov jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, Rusiya tərəfinin Ukrayna bioloji laboratoriyalarının əməkdaşlarından əldə etdiyi sənədlər bioloji silahın komponentlərinin Ukraynada Rusiyaya yaxın ərazidə hazırlandığını təsdiqləyir. Alınan sənədlər təsdiq edir ki, bioloji silah komponentlərinin hazırlanması Rusiya ərazisinə yaxın ərazidə Ukrayna biolaboratoriyalarında aparılıb. Konoşenkov bildirib.